Erməni mediası yenidən qapan yolunda erməni seriyalı maşınlardan birinin azərbaycanlılar tərəfindən daşa basılması barədə məlumat yayıb. Kanal 13 Kult Azay istinadən xəbər verir ki, bu iddia Qafan meri Gevorg Parasyana istinadla tirajlanıb. Güya hadisə 4 apreldə David Berg Şurnuq yolunda saat 16-17 arası baş verib. Stat, xoşbəxtlikdən daşlar maşına dəyməyib, bu yolda ilk hadisədir, deyə erməni meri deyib. Amma Ermənistan mediası bununla bağlı artıq bir neçə dəfə informasiya yayıb. Yayılan məlumatın yalan olmasının sübutu odur ki, azərbaycanlılar hələ işğaldan azad edilən ərazilərə köçməyiblər, hələ quruculuq işləri aparılmayıb və minalar təmizlənməyib. Yəni, orada erməni maşınına daş atacaq kimsə yoxdur. Orada yalnız Azərbaycan ordusu və dövlət sərhəd xidmətinin əskərləri ola bilər. Ermənilər Azərbaycan əskərinin gücünü 44 günlük müharibədə gördükləri üçün Azərbaycan ordusunun nəzarətində olan ərazilərdən keçərkən və ümumiyyətlə əskərimizin qaraltısı gələrkən başına daş ələnməsini sanması, onu qara basması və qaya parçalarının üstünə gəlməsini təsəvvür etməsi normaldır.